Göyçayda rayon sakini 1965-ci il təvəllüdlü Zahir Marif oğlu Mustafayevə məxsus Oka markalı minik avtomobili yanıb. Avtomobilin mühərrikində baş verən yanğın qısa vaxt ərzində onun hər tərəfini əhatə edib. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Göyçay Dövlət Yanğından Mühafizə hissəsinin iki yanğın söndürən maşını və canlı qüvvəsi cəlb olunub. Yanğın söndürülüb. Faktla bağlı araşdırma aparılır.